Herkes Allah'ın salamı olsun. Bu günləri Köhnə Suraxanında evə qeydiyyata düşmək də Ceres Hasan xidmətinə mümkündür qeydiyyata düşmək. Söhbət gedir 25.000 manatdan və Allah evi olmayanlar Allah ev qismət eləsin. Ərazimizi görürsünüz hazırda. Ərazimiz Köhnə Suraxanında dəmir yol. Yəni adlanan ərazidən, Brest adlanan ərazidən yaxın bir məsafədə 100 metrliyində yerləşir evimiz. Buyuraq inşallah evimizə baxaq, tam ətraflı sonda məlumat verəcəm. Buyuraq baxaq. Bəli, hal-hazırda həmən bu evdir, Köhnə Suraxanında Brezin yanından 100 metrliyində yerləşir. 25.000 manat. Hal-hazırda evimiz 2 otaqdan ibarətdir, həyətimiz də var, mətbəximiz ayrıdır. Sənədlərdən yenə qazı, su, işi hamısı var. Evə də birbaşa alan adam, Nağdalan adamdan söhbət gedir. Alan adam birbaşa, yəni Hasan xidmətinə qeydiyyata düşə bilər. İnşallah ki, baxıb bir dənə evimizə. Evimiz belə tam, belə deyim sizə, geniş bir otaqları var, yox, xeyr, elə deyil. Yüngülvari, yəni belə deyim, kvadratda hal-hazırda evimiz kiçik bir kvadratdadır. Bax, beləncə bir otaqlardır. Hal-hazırda bura yataq otağımızdır və bu əşyalardan da bəzi əşyalar qalmaq şərtindəndir. Mətbəximizə keçir inşallah, slipesi qalacaq, bəzi əşyalar qalmaq şərtindəndir. Bura bizim mətbəximizdir inşallah və sanitar qovşağımız da burada yerləşir. Sanitar qovşağımız. İşimiz bu qapıdandır, bizim həyətimizdir. Hal-hazırda. Bəli, 25.000 manat ilkin ödəniş verməklə qıxıyla nağd isə 36.000 manatdır evimizin qiyməti. Bugünkü gündə də belə bir qiymətdə də Suraxanı, Köhnə Suraxanı, Yeni Suraxanı çalışırıq evlər çıxardaq ki, bütçəsi zəif olanlar, hansı ki əlində bir müəyyən qədər məbləği var, ev almaq istəyir, buyursun bizlə əlaqə saxlayın. Həmişə kimi bizim nömrəmiz səhifədə, buyurub bizlə əlaqə saxlaya bilərsiniz. Allah evi